qoşunları xidməti yaşayış binası açılış mərasiminə hazırdır. Daxili qoşunları komandanı General Ötlə Məmmədov. Üstündəki ay ulduz mənə xoşuma gəlir. Ay ziyə bənzəyir. Ulduz onun qaşdı. Üç rəngli bayraq. Həsərlidir də ayaqdır. Yolumuzun üstündə çatan mayaq. Qalan əsgər! Mən inanıram ki, bundan sonra da siz üzərinizə düşən vəzifələri əzəmkarlıqla, qətiyyətlə yerinə yetirəcəksiniz. Silahlı qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin bizə olan etimadını hər zaman doğrulduq, qoruyub saxlayacaqsınız. Sizə bu şərəfli xidmətdə uğurlar arzulayıram və sizin adınızdan Ali Baş Komandanı əmin eləyirəm ki, Daxili İşlər Nazirliyinin bütün şəxsiyyəti, o cümlədən Daxili İşlər Nazirliyinin ayrılmaz tərkib hissəsi olan daxili qoşunların hərbiçiləri bizim üzərimizə qoyulan bütün vəzifələri yerinə yetirməyə qadirdir və bundan sonra da vətənimizə, xalqımıza, dövlətimizə ləyaqətlə xidmət etmək bizim şərəf borcumuzdur.